statistikaya əsasən təxminən 10 qadından birində hamiləlik zamanı göbələk xəstəliyi yaranır. Ginekoloq Aytən Abdullayeva bu məsələ ilə bağlı da açıqlama verib. Onlar bu infeksiyaya bəzən laqeyd yanaşırlar. Belə ki, göbələk infeksiyası hər bir insanda olan bir infeksiyadır, lakin müəyyən durumlarda kəskinləşə bilər və uşaqlıq yolunda kəskin durumların yaranmasına səbəb ola bilər və bəzən də xanımlar bunu ev şəraitində müalicə edirlər ki, bu da prosesin daha da ağırlaşmasına səbəb olur. Lakin xanımlar unutmasınlar ki, göbələk infeksiyası ağırlaşmalarla keçə bilər. Hətta son illərin aparılmış tədqiqatına əsasən yaşlarda müşahidə olunan yaddaş zəifliyi altsheimer xəstəliyinin belə göbələk infeksiyası səbəbi ola bilər. Virusların yayılması zamanı evdə müalicə hər zaman istənilən nəticəni verməyə bilər. Bu səbəbdən problem müşahidə etdiyiniz zaman mütəxəssisə yanaşmağınız məsləhətdir deyə həkim bildirib.